Dostlar, yeniden hoş gördük herkese. Chessporn TV'də bugün fəxrimiz, qürurumuz, dünya çempionu Ayan Allahverdiyevanın oyunu var. Şamaçımız İtalya'da keçirilən 18 yaşa qədər qızlar arasında dünya çempionatında 11 oyundan 9.5 xal toplayaraq bu möhtəşəm performansla dünya çempionatının qızıl medalını öz boyundan astı. Şamaçımızı təbrik edirik səmimi qəlbdən. İlk dəfədir ki, Ayan Allahverdiyeva dünya çempionu olur. Buna əlavə olaraq 3 dəfə də Avropa çempionu olmuşdu. Bugün sizlər üçün Ayanın son turda ona dünya çempionu titulluğunu gətirən son oyununu sizlər üçün şərh eləyəcəyik. Çox maraqlı, əla və agresiv bir oyun sizləri gözləyir. Ayanın bu çempionuna görə ən azı 500 like gözləyirik sizlərdən bu videoya. Videonu bəyənib, kanala abunə olub, bildirişləri də açmağı unutmadınızsa oyuna keçirik. Rəqib Vietnamdandır. Tu Long 1887 rating var. Ayan oyuna 7-4'dən başlayır. 7-5 tərəflər Sicilya açılışına gelirlər. At-F3, E6, D4, CDP'lar dəyişir mərkəzdə 6, fil deyicə, At-C6, Paulsen variantı edilir. Halbuki lisesində bundan da Kan variantı səhv etmirəmsə. At-C6, atları dəyişir. C6 kanasında Ayan qalasını qurur. D5 geyişindən sonra hal-hazırda rəqibin mərkəzdə kiçik də olsa bir üstünlüyü var. Ayan isə top 10 daxil edir. Top E1, At-7'ye. At-C3 fil bitti. Gördüğünüz gibi tərəflər figurlarını oyuna çıxarıb inkişaf etdirmək çalışırlar. Bu vəziyyətdə isə Ayan F4 oynayır. Rəqimin şahı mərkəzdə qalıb. Növbəti əmrlərdə F5 kimi geyişlər həyata keçirib Y xəttini açmaq mümkündür. F4 geyişdən rəqim şahması D4 gələrək hal-hazırda atımıza zərb endirir. At qaydırır. B1 xanasına C5 geyişindən sonra Ayan 12-ci geyişdə vəzir H5 oynayaraq yavaş-yavaş hücuma başlayır. Vəzir H5-dən sonra F7-də bir yada təzyiq altındadır. Həmçində vəzir C5 istəkləri var. Buna görə də Vietnamlı şahmatçı vəzir C7-də oynayaraq vəzirini oyuna çıxarıb C5-də piyadanı müdafiə edir. Ayan isə atını A3-dən lüfənin küncünə oyuna çıxadır ki, at C4 geyişilə növbəti əmrlərdə atı mərkəzə bir qədər də yaxınlaşdıra bilsin. At C6, at C4-də rəqib at A5 oynayaraq atları dəyişmə təklif edir. Ayan isə fil D2 oynayır. F5 daha yaxşı ola bilərdi. Ayan isə hələ ki F5 geyişini yavaş-yavaş hazırlayır və 2 növbədə fil D2 ilə ata zərb endirir ki, atlar C4 xanasına dəyişsin və D3-dəki bayaqki passiv filimiz C4 xanasında daha da aktivləşsin. Təbii ki, burada vəzirin F7-yə, filin də E6-ya bir hücum var. Növbəti geyişdə əgər fil E6 vursa, F7-yə vura bilmir. Çünki vəzir F7-dəki piyadanı bağlamaya çalışır. Fil C6 təbii ki, birbaşa vurma o qədər yaxşıdır. Çünki G6 kimi geyişlər var. Vəzir qovub daha sonra fili ortadan götürmək mümkündür. Fil C6 geyişinə şahmatçımız burada A4 oynayır ki, rəqib fil B5 gəlir. Buradakı güclü filimizi dəyişdirməyə çalışmasın. Fil B5, fil B3-ə qatılır. C4 kimi də təhlükələr var. Ona görə də A4 oynayır ki, burada fil B5 kimi təhlükələrin qarşısını bir dəfəlik kəsək. A4 geyişindən sonra G6 vəzirimizə hücum var. Vəzir qayıdır H3 xanasına. Gələcəkdə fil E6, F7, vəzir E6 istəkləri ola bilər. Rəqibimizə fil G7 oynayır və qala qurmaya tələsir. Ayan isə buna imkan verməyərək F5 oynayır 19-cu geyişdə. Əgər rəqib şahması qala qursa F7, fil E6-dan sonra piyadlardan birini ələ keçirə bilərik. Rəqib isə E5 oynayaraq mərkəzi bağlamağa çalışır. Çünki rəqibin şahı mərkəzdə qalıb. Ayan da topunu F1 xanasına gətirib F xəttində bir təzyiq yaradır. Rəqibə bu vəziyyətdə qala qurarsa vəzir H4 kimi bir maraqlı geyiş var. Məsələn, sadə bir geyiş A5 geyişinə top A3, top H3 var. Deyəcəm də vəzir H7 kimi mat taktikaları ortaya çıxa bilər. Çox təhlükəli bir vəziyyətdə qalalar üçün görək Ayan vəziyyəti nə cür inkişaf elətdirir. Top F1-dən sonra gördüyünüz kimi G4-də piyadamız boşda qalır. Fil E4-də Ayan vəzir G4 oynayır. Filə hücum var. Fil B7-dən sonra artıq demək olar ki, bütün məsələlər həll olunur. Ayan hücuma başlayır. FG geyişindən sonra rəqib şahmatçı əgər FG vurarsa, ardıysa fil F7 oynayıb rəqib şahına zərb indirirəm. Şah F8 xanasına qatılır, yəni fili yenidən geri qaytarıb topu açıq şah vermək mümkündür. Şah E7-yə və ya D8-ə gələrsə, burada görürsünüz ki, fil G1, şah E7-yə isə daha təqdirsəm, vəzir E6 oynayaraq hücumu bir qədər də artırmaq olar. FG geyişinə rəqib şahmatçı bir daha xətti açmaq istəmir və F6 oynayır. F6-ya RH top H7-i vurmaq mümkün deyil. Vəzir G6 geyişindən sonra 2 qat zərbə H7-ki topla rəqib şahmatçı sağollaşma olacaq. G6-a vəzir E7 gəlir. Burada Vietnamlı şahmatçı vəzir E7-dən sonra fil E6 geyişinin çox böyük bir mənası var. Məqsəd nədir? Burada vəzir G6 şah verəndə şah D7-dən qaçır gedir. Ona görə də fil E6 oynayır ki, Ayan vəzir G6 şah verəndə şah D7-dən oyuna çıxa bilməsin. Fil E6-ya E4, vəzir G6 şah, şah F8 növbəti gediş. Fil H6-dır gördüyünüz kimi. Bütün figurlarla hücuma gəlmişik.
İki fil, bir vəzir, bir də topumuz. Çox güclü bir hücum izləyir hal-hazırda. Oyunun 26-cı yaşında fil aşağıya rəqib. Fil aşağıda əgər vurarsa, vəzir J8. Vəzirimizi qurban veririk. Top J8-ə harcaya piyanamızı vəzirə çevirib. Lövhədə mat vəziyyəti yaratmaq mümkündür. Fil aşağıda yerindən sonra rəqib çarəsi şəkildə top H7-i vurur. Ayan isə top F6 yeşil oyunu bitirir. Top F6 artıq gördüyünüz kimi fil F6 vuramır. Çünki bağlamadadır burada rəqibin fili və şahı. Vəzir F6 yeşindən sonra 28-ci yeşdəki vəzir F6 əmrəsi Ayan Allahverdiyevaya dünya çempionluğu titulu gətirir. Artıq burada rəqibin hər hansısa bir yeşliyi var ki, mənasızdır. Şah əgər Y7 qansına qatsa vəzir F7-dir şah. Şah D8-də isə vəzir D7 yeşilə oyunu bitirmək mümkündür. Ayanı bir daha təbrik edirik. Həqiqətən son zamanlar gənc şahmatçılarımız yetərli qədər İnkişafdadılar. Avropa çempionatından 7 medalla qayıtdıq. 4-ü qızıl, 2-si gümüş, 1-i bürünc. Dünya çempionatından tək qızıl medallar təbii ki meyarı çox böyüdür. Ümid edirik ki növbəti yarışlarda da şahmatçılarımız Avropa və dünya çempionatlarından müvəffəqiyyətlə geri dönəcəklər. Hər bir şahmatçımızı, hər bir şahmat sevəri təbrik edir bu nəticə ilə. Hər bir şahmatçı verib bu nəticə münasibətlə təbrik edirik Ayanın özünü, ailəsini, məşqçilərini, Ölkə Şahmat Federasiyasını və Şahmat Samiyasını bir daha təbrik edirik. Sonda bir şey də qeyd eləmək istəyirəm ki, Ayan dünya çempionundan sonra sosial şəbəkələrdə bir qədər uyğunsuz rəylər gördüm. Şahmat dində haramdır falan belə şeylər. Ümumiyyətlə belə şeylərə inanmayın. Çünki insanı inkişaf elətdirən, insan beynini inkişaf elətdirən şeylər heç vaxt haram ola bilməz. Bu cür rəylər bizim bayrağımızı beynəlxalq arenalarda dalğalandıran şahmatçılarımızın, idmançılarımızın və vətəndaşlarımızın uğuruna kölgə gətirə bilməz. Ona görə də şahmat öyrənməyə davam edin, şahmatı izləməyə davam edin və şahmatdan sona qədər həzz alın. Bir daha hər birinizi təbrik edirəm. Aynada inşallah növbəti yarışlarda böyük uğurlar arzu edirik. Allahın köməyindən növbəti videolarda görüşən qədər hələlik.